Salam oğlum, deməli mən bu məsələni modelinlə həll edəcəm. Bax, hovuzun altıda bir hissəsi tutulur deyirsənsə, əgər bu o deməkdir ki, bu hovuz tam şəkildə altı bərabər hissəyə bölünür. Bölək bunu altı bərabər hissəyə. 1, 2, 3, 4, 5, bu da altı hissə. Böldük altı bərabər hissəyə. Bir hissəsi doludur, o deməkdir ki, bax, bu hissə doludur. Bunu bildik. Altıda bir hissəsi doludur. Deyir ki, hovuza 30 litr su əlavə etdik də. Aha, 30 litr töksə, əgər bura gəlib çatacaq, bura qədər dolacaq, bura qədər dolacaq, hələlik onu bilmirik. Tökdükdə boş hissə, dolu hissədən 2 dəfə çox olacaq. Fikir ver, əgər bura suyu töksək, məsələn, tutaq ki, bu hissə doldu. Dolanda dolu hissə neçə olacaq? 1, 2. Boş hissə neçə olacaq? 4. Aha, bax, bu şərt bizə deyir ki, tökülən 30 litr bu qədərdir. Niyə? Çünki tökəcəyik, dolacaq bax bu iki hissə, dolu hissə olacaq iki, boş hissə olacaq dört. Deməli, boş hissə dolu hissədən iki dəfə çox olacaq. Bu o deməkdir ki, bu tökülən su əslində 30 litr altıda bir hissəyə bərabərdir. Yəni, altıda bir hissəsi 30 isə tamı neçədir? 30 bölək 1 vurax 6. Bu da eləyir 180 litr. Yaxud da ki, buradan gördük də bir hissəmiz 30-dursa, bu 30-dursa, deməli bunların hər biri 30-dur və 6 belə hissəmiz 30-dursa, bu da eləyir 180 litr.